Sabunçu rayon polis idarəsinin 13-cü polis bölməsinə bir nəfər xanım müraciət edərək Azar sosial şəbəkəsində tanış olduğu şəxsin onun evindən 100 dollar və ümumi dəyəri 4000 manat olan qızıl ziniyyət əşyalarını oğurladığını bildirib. Bölmə əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Elman Eminov saxlanılıb. O izahatında etdiyi oğurluğu etiraf edib. Araşdırma zamanı Elman Eminovun digər bu kimi cinayətlər törətməkdə şübhəli bilindiyi üçün axtarışda olduğu müəyyən edilib. Sabunçu rayon polis idarəsinin 13-cü polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri digər əməliyyat zamanı Bakı Xanov qəsəbəsində yerləşən parfümeriya mağazasında satıcının mobil telefonunu oğurlayan Xəqani İsmayılov da tutulub. Həmin şəxs izahatında mobil telefonu satdığını bildirib. Parfümeriyadan telefonu oğurlayıb aparıb satmışam. Faktlarla bağlı 13-cü polis bölməsində toplanan materiallar Sabunçu rayon polis idarəsinə göndərilib, araşdırmalar davam etdirilir. Bu şəxslərin qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, ərazi polis orqanlarına, Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə və sosial şəbəkələrdəki rəsmi səhifələrinə məlumat verə bilərlər.